Anasının öleceğini önceden yuksunda gören halk artisti Agün Səmədzadə, Türk perdici hadisə ilə bağlı evdəkilərə salam verilişində açıqlama verib. Biqaz Milli Aza istinadən xəbər verir ki, xanım bəstəkar özü ilə bağlı heç kəsin bilmədiyi maraqlı faktların üstünü açıb. Agün Səmədzadə anasının ölüm yuxusunu elə anasına danışdığını bildirib. Maraqlıdır ki, bu veriliş evrə getdiyi gün anamın ad gününə təsadüf edəcək. Hə, olub, anam rəhmətə getməmişdən 2 ay əvvəl bir yuxu görmüşdüm. O yuxunun yozmasını anamdan soruşdum. Anam həmişə mənim uşaqlığımda yuxularımdan qorxurdu. Deyirdi ki, ay günü qoymayın ağlasın. Nəsə olar, nəsə baş verər. Bir də ki, mən yuxu görürdüm, yuxumu danışırdım. Yuxum Çin olurdu. Mən yuxunu görməmişdən 2 ay əvvələ kimi anam sağlam idi. Biz fikirləşirdik ki, hansısa xəstəlik ola bilər. Özü də uşaq həkimi olub. Onda yuxumu anama danışdım. Anam mənə dedi ki, çox yaxın bir adamı itirəcəksən. Mənim yuxumu belə yozdu. Onu anam mənə deyəndə beynimdən elə anam keçdi. Bilmirəm, ani olaraq fikirləşdim ki, anamı itirəcəm. 2 ay sonra bax belə hadisə baş verdi.